Salam. Əziz səmətəndə dəyərli dostlar, hörmətli xanımlar və baylar. Hoş gördükcə axşamınız xeyir olsun. Bu şərəli yığım gördünüzdə bu gün gözəl bir gündür. Mən hər birinizi təbrik edirəm. Bu gün siz elədirsiz. Biz siyasi mətbuatlarla bağlı hər gün verdiyim role ki, qısa verdim bu gün. Elvin səhibdə durduq, da arxası olmadı. Çünki Azər Məmmədov və hörmətli siyasi Mustafayev artıq azadlıqdadırlar ilə Əfirədan qabaq sağ olsun. Miramud Mirəli oğlu məlumat verdi. Gözünüz aydın olsun. Yaxınlarınızın gözü aydın olsun. Xalqımızın gözü aydın olsun. Adərfid məhəlləsinin gözü aydın olsun ki, yavaş-yavaş e, bu siyasi məxfudlar məsələsi deyəsən həll olur. Mən buradan e, şəxsən İlhaməliyevə atdığı bu addıma görə təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm. Adərfid məhəlləsi adından, xalqımız adından eləcə də Azər Məmmədovun və Siyavuş Mustafirin ailə üzvlər adından. Və ümid eləyirəm ki bundan sonra biz çalışmalıyıq, çalışacağıq. Xalq olaraq siyasi məhpus məsələsi olmasın, çünki siyasi məhpus istihsal şəxsim mənim bu qəti fikrimdir ki, Azərbaycanın Avropanın beynəlxalq təşkilatların təsir edə bilməsi üçün və Azərbaycanın müəyyən güzəşlərə məcbur etməsi üçün müəyyən özlərinə sərf edən müqavilələrə imza atdırmaq üçün onların, yəni xarici qüvvələrin Azərbaycanın daxilində olan nüfuz agentlərinin və yəni birbaşa agent şəbəkəsinin qəsdlə və bilə-bilə yaratdığı bir problemdir. Azərbaycan daxilində ansavəzfərlə şəxslər səlahiyyət sahiblərinin qəsdənən onu bunu qanun, -qanun səbsərlətdirib əvvəl mitiqə çağı ça çıxadılar, təşkil eldilər. Bu uydurma müxalifət birisi deçillərdi, ana bala müxalifət əhəllə verib, yalanı son, talanı son, Ramzi Mehdiyevin və 5-ci kolonların təbşirəyin Azərbaycan da oyun aparıblar. Adamları tutdururlar, torada başdırırlar beynəha təşkilatlardan təcridləri təşkil olunmayə. Bunun başıradı yoxdur onu görə səbəyirəm ki, Elməliyev də nəhayət bunu belə qiymətləndirməlidir və bundan sonra Azərbaycan da günahsız yerə siyasi fəaliyyətinə görə sözündən yazısına görə məqaləsində görə insanların həbsinə imkan verilməməliydi. Yenə deyirəm bu siyasi məhbus istihsalı Azərbaycan dövlətinə onun rəhbərin kim olduğu önəmi yoxdur. Sabah Elməliyevin yerinə Şengur ola bilər, mən ola bilərəm. Əgər mənim də dövründə bir Mahmud Məruğlu'nun da dövründə ولا غزaland dövründə fərqləmir kim onun özün prezident. Bunların da dövründə eğer siyasi məcbur olacaqsa, qanunsuz həbslər olacaqsa, insan hüquqlarının pozulması olacaqsa, mütləq, mütləq onu təsir mexanizmi kimi xarici qüvvələr istifadə edəcəklər. Mən bir daha e, azadlığa çıxan qardaşlarımızı Səvuşbəy şahsan, e, Azərbaycğan şahsan təbrik edirəm. Gözlərinizə aid olsun yaxınlarının həmişə azadlıqda belə türmədən çıxan aba deyərlər. Hər halda bu da bir sınaqdır. E, Neynə? Siyasətin iki tərəfi var da. İki yolu var ya həbsxana ya hakimiyyət. Belədir. E, və Süleyman Dəmirəlinin məşhur bir sözü var da, deyirdi ki, həbsxanadan keçməyən e, siyasiçi qızılca çıxartdığı adam kimidir, uşaq kimi. Ümid ol qızılcanı satmalasan. Yəni həbsxana istənilən siyasiçinin qızılcasıdır. Onu çıxartmaq lazımdır ki, Ən azı özünü tanıyasan, biləsən kim səndədir, sən nəyə qadirsən. Əziz vətənnəmlərim, mənə bu həbsolmaq o qədər faydalı şey idi ki, mən həyatımı görmüşəm. 1-ci növbədə özünü sınaqdan çıxarırsan, 2-ci növbədə ailə üzvlərini, qohumlarını, oğullarını, sonra dostlarını, sonra millətini, siyasi qüvvələri və s., qəzetləri, jurnalistləri hamısı sınaqdan çıxır. Hamısını tanıyırsan. Bu baxımdan nəsə bilirəm ki, Azər Məmmədov da Elcədə Siyavuş bəy də çox qazançı çıxıblar oradan. Təbrik edirəm. Qaldı Elvin İsaeyf. Və mən burdan şəxsən Elməli yerdən xahiş edirəm, müraciət edirəm. Elvin Elvin İsaeyevin hərəkətində ona ittiham verilən bu cinayət əməllərinin heç birinin tərcibi yoxdur. Elvin İsaeyevinə dövlət çevrişinə qəsdən yura qaşırtmağa, nə nəvlin kütəvi şəkərətmə qətiyyən heç bir belə bir fişir olmuyubdur. Çünki əgər onun hərəkətində bu şeylər varsa, mənim də var. Hə, onu bilirsiniz, əziz vətənlər. Əgər onun hərəkətində, elvinizin sevən hərəkətində bu deyilən cinayət tərkibi varsa, məndə də var. Amma siz Azərbaycan xalqı şahidsiniz ki, nə mənim, nə elvinizin sahibinin, bir başqasının fikri, niyyəti Azərbaycanın daxilində dağıtma, dövləti dağıtmaq, öfkan dağıtma, kütləvi xışaş yaratmaq, heçnə bunlar deyillər. Bizim məhkəmədə belə düşünənlər sadəcə səfi və axmaq adamlardı. Öz əxlaqlarına və dünya görüşünə görə danışan insanlar, düşünən insanlardı. Ölkəni korrupsiya və rüşvət içində bovar insanlardı. Haram yiyən, haramzadalardı, Elvin İseyevə ittiham verənlər də, onun haqqını ökmə çıxaranlar da. Mən yenə deyirəm, buradan şahsan Elməliyevə müraciət edirəm ki, təzincə Elvin İseyevində məsələsi həll olunsun. Həqiqətən də sveməyə ömür miyyətlə təlib ağırzadada başdolunmaqla daxil olmaqla bu günə qədər məktəbdə olan hicab məhbusları, Nardaran məhbusu kim olursa olsun fərq eləməz. Hamısı buraxılmalıdır. Bu böyük qələbə münasibəti ilə para keçiririk aid onun da. Nə keçiririk? Çünki Ermənistan üzərində qələbə çalmışıq. Ermənə qalib gəlməmişik. Qalib dövlətin, qalib dövlət başçısının xalqa bəndə hədiyyə olmalıdır cə. Bayramsa, bu böyük şənlikdirsə, axı bu şənlikdən pay almaq hüququm da məxfudlarındır. Çox yaxşı olardı ki, gərək elə böyük bir amnistiya verilərdə, həm də məxfudlarımızla bağlı, ümumi məxfudlarla bağlı. Türmələr yüngül bir az yüngülləşdirilərdi, boşalardı. Çox böyük bir zəfərdir bu, çox böyük. Baxmayaraq ki, bizi başqa təhlükələr də deyəsən, gördüyünüz mən bu günləri e, sizə təqdim eləyəcəm, əziz vətəndaşlar, e, ifirə hazırlaşırdım ətdilər Rusiya'dan Lavrovla bu Ermənistan təzə bir xadişdə nazir təyin olunub. Onların mətbuat konfransı. E, Açığı deyim ki, mən baxanda əsəblərim yerindən oynadı. Qara erməniçilik, irmənə həyətsizliyi o qədər murdar məsələpdədi ki, ona bir həyətsiz baxmaq olmur. Mən çalışacağam bu gün onu da sizə təqdim edəyəm, tərcümə edirəm. Bu gün baba yaşarı ilə bir yəd olacaq, vefir buraxdıracaq bə bu mövzuları bir yerdə müzakirə edəcəyik. Bir daha gözünüz aydın olsun. Təbrik eləyirəm azadxa çıxan qardaşlarımızı. Və bir daha dönə-dönə təkrir edirəm ki, mən arzu edirəm ki, Azərbaycan da bundan sonra siyasi məhbus anlaşı olmasın. Biz bir-birimizlə döyüşə bilərik, fikir döyüşündə, bir-birimizlə mübahisə edə bilərik. Bəzən həddimizi aşır bir-birimizi təhqir edə bilərik, amma bir şey bilirsiniz, Dövlətin və dövlət məmurunun təhqir eləmək, nə bilim, döymək, söymək, tutmaq da, haqqı yubuğu yoxdur. Vətəndaşın isə belə hüququ var. Məsələn, mən burdan prezidenti də, Baş nazirləri də tənqid edə bilərəm, bəzən təhqir edə bilərəm. İnsanın çünki yəni səhv etdi. Mən demirəm, ha, düz eləyərəm. Təhqir eləmək düzgün hərəkət deyil. Söyüş söymək, küloş alışımı danışmaq düzəlgə deyil. Amma Yəni demək deyim ki, sadə vətəndaşın, vəzifəli vətəndaşın belə bir e, hüququ var. Sərf eləmə hüququdu. Qanunda yazılmır, amma insanda ola bilər. Amma dövlət məmurunun belə bir hüququ yoxdur. Niyə? Maşın sürürsələr, deyir ki, piyada həmişə haqlıdır. Sə mən maşın sürürəm, sükan arxasındayam. Bir yoldan keçir, qırmızı işıqdan keçir. Mən onu nəzərə almalıyım. Baxmırk yol mənimdir. Mən onu nəzərə almalıyım. Niyə? Piyada ham şaxıldır. Niyə? Çünki əsas vətəndaşlar piyada sərniş dola bilər, dərdi ola bilər, xəstəliyi ola bilər. Hə? Da avtomobil tutallıq arxasından get-get ordan. İstərsən maşını vursun, elədirsə iksən avtoqacadan ölərsən. Həş ola bilər. İnsandır, amma mənim əzəmətənlər sürücü kimi səyf etməyə haqqım yoxdu bilsən ya. Çücü qanunda yazılıbdı ki, sürücülük vərsiqəsi yalnız sağlam adama verilir. Məmur da həmin təxmin prezident dəmisən. Dəl adam, xəstə adam, asablan idarə edə bilməyən adam prezident ora bilməz. Deyə bildim mi sözümü? Nəyə görə mənim haqqım, hüququm var, səyf etmə hüququm. Prezidentin və hər hansı məmurun belə bir hüququ yoxdur. Əsən məni söymüsən, Elvin isə ev nəyə görə danışır? Bu bundan söhdanışacağıq. Həm də danışacağıq. Qardaş, mən tənqid edirəm, deyirəm möhkəm düzəld. Siyasət məftur olmasın. Monopoliyan yığışdır. Korrupsiyan yığışdır, rüşvət yığışdır. Onda bizdə nə var ki? Ölkədə yoxdur beyim korrupsiya. Rüşvət yoxdur dedilər, hə, səhv etdiniz. Əgər doğrudan da yoxdursa, onda Bizim buradan apardığımız bu işçi var. Bu mənasız şeydir. Deyin Qurbanmədovsa bağla buranı çıxıb evində, evini sevin. Sakir oğlu evindəsən. Nəyə razımdır ki, biznesin, evin, yeşilgül cümlə ailən, bütün xəstən, minlərlə problemi, nəyin lazımıdır? Evini sevin. Evini sevin sənə görə Azərbaycan xalqına görə danışır. Yoxsa ə, ölkədə ehtişam salma, nəm, nəyəmə? Nə, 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 belə cəfən ittihamlarla xanqac özünə düşmən edərsiniz. Hesab edirəm ki, bundan sonra Bu qələbədən sonra İləməliyev də yaxın nəzərə alacaqdı ki, bu günə qədər ona bərisə informasiya verilib. Məs ona təzə təşkil etmək üçün xarici dövlətlərdən, nəbilib beyağ təşkilatlardan süni sürətlə beləncə e, siyasi məxfi istehsalı təşkil olunub. Mən isə bilirəm ki, İləməliyevin ətrafında bu günlərcə o normal komanda desən formalaşır. Xikmət Haciyev kimi İnşallah bu şeylər də həllolar gələr. Biz də dövlətimizə hüquqi, sivil, mədəni dövlət quruculuğunda yardım edəyərik. Onlara köməkçi olarıq. Evlərin deyəlik təşkilatlar verərik, layihələr təqdim edəyərik bundan sonra ki, buna elincəc yaxşı olar. Aydındırmı? Əziz vətənlər, biz yeni bir dövrə qadam qoyuruq. Xalq olaraq da, Azar Freedom ailəsi olaraq da, Azar Freedom TV olaraq da, AHE olaraq da Azərbaycan xalq hərəkatı olaraq da yeni bir e, mərhələyə addım qoymuşuq. Nə dön mərhələ? Biz əvvəl Qarabağı tələb edirdik ki, ya Qarabağı, ayə get. Gəlin biz bunları bir yerdə Babəkbəy ilə davam eləyək. Material da hazır olanda mən o Lavrovla Erməni Nazirinin bu günkü combo mətbuat konfransında təqdim edəcəm, amma indən deyim ki, əsəblərinizi qoruyun. O müsabiəyə baxanda, o erməni qurağsanda ürəzəf adamla baxmasımdır.